Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasında dövlət sərhəddinin delimitasiyası üzrə Dövlət Komissiyası və Ermənistan Respublikası ilə Azərbaycan Respublikası arasında dövlət sərhəddinin delimitasiyası və sərhəd təhlükəsizliyi məsələləri üzrə komissiyanın 8-ci görüşünün yekunları üzrə əldə edilən razılaşmalara müvafiq olaraq 2024-cü ilin aprelin 23-də ölkələrin ekspert qrupları Azərbaycan Respublikası ilə Ermənistan Respublikası arasındakı sərhəddə yerdəki geodeziya ölçmələrinə əsaslanaraq koordinatların dəqiqləşdirilməsi prosesinə başlayıb. Bu barədə Baş nazirin müavini Şahin Mustafayevin xidmətinin media üçün məlumatında deyilir.